o neftdən paylaşdı. Niyə paylaşmalıdır? Niyə mən də sual verim. Niyə məsələn bu Eynullah Fətullayevə, sonra Mirşahin Ağayevə, o mordası, o donuz mordası oxşayan Murad Dadaşova, ondan sonra bu o eştirətlə məşğul olan orada o bu Elbrus Əruda oradan pay düşməlidir, amma xalqa pay düşməlidir. Niyə onlar şurada istirahat etməlidir? Ona görə mən deyirəm ki, Qarabağ azad olunsa da, dəyərli izləyəcəm, sevinə bilmir insanlar. Sevinə bilmir. Bəzilər deyirlər ki, siz paxıllıqdan sevmiş. Yox, mən paxıllıqdan sevinmirəm. Paxıllıqdan döyür məsələ. Mən istəyirəm o xalqıma çatsın. Xalqımın da o Qarabağ. Amma 3 il keçmək, aradan 3 il keçməsinə baxmayaraq, müxtəlif bəhanələrlə. Niyə İlham Əliyev ora gedəndə miniyə düşmür? Amma adi bir vətəndaş ora gedəndə miniyə düşür. Niyə hər hansı bir məmur miniyə düşmür, amma sadə insan, sadə vətəndaş miniyə düşür? Niyə o otarılan sahələrdə o heyvanlar miniyə düşmür, bunların heyvanları, amma kasıb insanlar miniyə düşür? Niyə? Nə vaxta qədər təmizlənməyəcək o minalar? Niyə minaların təmizlənməsini bəhanə edib o yerlərə, boşalan yerlərə insanları yerləşdirirlər? İndi Xankəndi boşalıb. Kimləri yerləşdirəcək ora? Mənim üçün çox maraqlıdır. Kimləri yerləşdirəcək ora? Kimləri yerləşdirəcək? Bununla bağlı söhbət gedirmi? Və nəhayətdə gəlir çıxır ki, bəli, bəs deməzsəm, 10.000 əsgər yerləşdirilməlidir ora, Rus əsgəri. Nəyə yerləşdirəcək Rus əsgəri ora? Azərbaycana yenidən Rus əsgərini yerləşdirirlər ki,